Mədəniyyət Sənətkar üzrə Bakı Dövlət Peşə Təhsil Mərkəzi 3 məktəbin bazasında yarandı. Bunlar bu zonada yerləşən 5 nömrə Bakı Peşə Məktəbi, Məktəb qəsəbəsində yerləşən 13 nömrə Bakı Peşə Məktəbi, Zabraq qəsəbəsində yerləşən 15 nömrə Bakı Peşə Liseydi. Bizim mərkəz adından görsəndiyi kimi Mədəniyyət və İncəsənət sahəsi üzrə profilləşib. Məktəbimiz 1969-cu ildə yaransa da 2011-ci ildə Heydəriyev fondunun təşəbbüsü ilə yenidən bərpa olunub, 2012-ci ildə açılışı olub. Məktəb tam görkəmlə bərabər profilində dəyişib. Əsasən məktəbimiz kino, teatr, həmçinin mədəniyyət, incəsənətin digər müvafiq bazasını peşəkar texniklə təmin etməyə qarşısında məqsəd qoyub. Bugün də bizim məktəbimizdə əsasən 23 adlı ixtisas var ki, bunlar kino, mədəniyyət, incəsənət, teatra aiddir ki, bunların içində kino montaj, grim, video operator, işıq operatoru, səs operatoru, kostyum ustası, dərzi və s. Və eyni zamanda bu ixtisaslara uyğun olaraq məktəbimizin maddi texniki bazası hər tərəfə təmin olunmuşdur. Bugünkü dövrdə də peşə təhsil inkişafı yeni mərhələdədir, hansı ki 2016-cı 20 aprel tarixində Azərbaycan Respublikasının Prezidentinin peşə təhsil üzrə dövlət akademiyasının yaradılması da bu yeni mərhələyə qədəm qoydu. Ölkə başçısı və dövlətin birbaşa diqqəti var peşə təhsilinə. Yeganə təhsil ki, peşə təhsil haqqında strateji yol xəritəsi imzalandı. Eyni zamanda peşə təhsil haqqında qanun ilk dəfə olaraq qəbul olundu. Agentliyin və bizim özümüzlə qarşımıza duran əsas məqsədlərdən biri peşə təhsilinin imicinin qaldırılmasıdır ki, hansı ki uzun müddət bunun obyekti, subyekti səbəbləri var idi ki, peşə təhsilinə baxış başqa idi. Və peşə təhsil qanununda da bu imic məsələsində xüsusi diqqət yetirildi və ilk dəfə olaraq peşə təhsil məsələlərində təhsil alanlara tələbə statusu verdi. Hansı ki, əvvəl şagird statusu var idi. Eyni zamanda əvvəl peşə təhsil mərkəzləri, məktəbləri ancaq ilk peşə ixtisas təhsil verildi. Yəni, peşə təhsil məktəbinə qəbul olan şəxslər müxtəlif müddət o təhsil ala bilərlər. Bunlar 6 aylıq qruplar, 1 illik qruplar, 2 illik, 3 illik və 4 illik qruplar olur. Məktəbimizdə hər ixtisas üzrə əmək bazarında, yəni belə ölkə səviyyəsində tanınmış mütəxəssislər dəstəyir. Onların içində əməkdar mədəniyyətçilər var, prezident təqaüdçüsü olanlar var. Hal-hazırda bizim bir neçə tələbələrimiz artıq kanallarda praktika gedirlər və gələcəkdə söz veriblər ki, bunları hətta işə götürəcəklər. Bu da bizim, yəni, bizim fəxrimizdir ki, yəni ki, biz zəhmətimiz hədər getmir. Biz istəyirik ki, tələbələrimiz bu sahədə daha da geniş uğurlar əldə etsinlər. İnşallah buna da nail olurlar. Yəni, bütün cavanlarımıza arzumuz budur ki, gəlib peşəyə yələnsinlər və uğurla irəliləsinlər. Bizi sevindirici bir haldır ki, dövlətimiz tərəfində Açıq Səhmdar Cəmiyyəti Azər Xalça bu illəri onların filialı Nardaran qəsəbəsində açılacaq və biz ümidvarıq ki, bizim qızlarımız artıq əmək bazarında iş yeri hazırda öz qəsəbəmizdə olacaq. Bunun nəticəsi olaraq da bizim məktəbimiz, mərkəzimiz qısa bir müddətdə demək olar ki, əmək bazarında tanınıb. Elə bir sahə yoxdur ki, özəl dövlət, yəni kino, mədəniyyət, incəsənətə dair televiziyalar, teatrlar. Orada bizim tələbələrimiz, yəni məzunlarımız işləməsin. Kino montaj, video operatoru, səs operatoru üzrə hamısı artıq bitirəndən sonra, mərkəzimizi bitirəndən sonra işlə təmin olunublar. Bugün də hətta onların içində özəl sahibkarlıqla məşğul olan tələbələrimiz var ki, onların özlərinin production şirkətləri də var. Bugün də işlərini uğurla davam etdirirlər. Bildiyimiz kimi, uzun müddət ki, artıq Asan Peşə Layihəsi çərçivəsində qəbul, peşə məktəblərinə qəbul davam edir.
Təhsil Nazirinin Asan Xidmətinin birgə təşkil etdiyi Asan Peşə layihəsi çərçivəsində də bizim mərkəzimizə 1690 nəfər şagird qəbul olub. Bu layihənin əsas məqsədi qəbulda obyektivliyi, rahatlığı təmin etməkdir ki, və bundan da bu qəbuldan da valideynlər və tələbələr özləri də qat-qat razıdır. Bizim mərkəzimiz hal-hazırda 1050 tələbə təhsil alır müxtəlif istiqamətlər üzrə. Dərslər əsasən istehsalat üzərində qurulur, yəni tələbələr emalatxanada öyrənir. Eyni zamanda biz iş yerində öyrənmə təcrübəsində istifadə edirik ki, tələbələrimiz öz sahələri, öz profilləri üzrə ölkədə olan şirkətlərin bazı alanda da öyrənmə prosesi keçirirlər. Onunla bərabər bizim öz emalatxanalarımız, mərkəzimizin emalatxanaları tam təhsil olunmuş vəziyyətdədir ki, tələbələrimiz yerində, emalatxanada öz müəllimlərindən, ustalarından təhsil ala bilsinlər. Biz onların nəticəsini bitirəndən sonra görürük məzunlarımızın, çünki onlar əmək bazarında rahatlıqla işlə təmin olunurlar. Peşə təhsil mərkəzində oxumaq müxtəlif təhsil səviyyəndə fərq etməz. Onlara bəs edir ki, ömürü belə deyim də, bu sahədə yaşayıb, həm çörək pulunu qazana bilsinlər, həm də ölkədə öz yerlərini tuta bilsinlər.